Azərbaycanda koronavirus infeksiyasına yoluxanların sayı açıqlanıb. Bəs dünyanın bəlasına çevrilən virusun bugün neçə qurbanı olub, bunu indi biləcəksiniz. Koronavirus infeksiyasına 55 yeni yoluxma faktı qeyd alınıb. 100 nəfər müalicə olunaraq sağalıb. 2 nəfər dünyasını dəyişib. Aktiv xəstə sayı 328 nəfərdir. Ölkədə son sutka ərzində 3313 test aparılıb. COVID-19 əleyhinə 10.095 vaksin vurulub.